Cəbhə kəndindən tutmuş Gəncəbasar bölgəsində yerləşən rayonların məktəbləri üçün də bugün son zəng çalınıb. Çalınan zənglər məzunları müstəqil həyata yola salır, birinciləri isə birlik olmağa səsləyir. Tez-tez atəşkəsin pozulduğu düşmənlə sərhəd olan Cəbhə kəndi Əlivəlidə də son zəng çalınıb. Şəhid Hümbət Vəliyevin adını daşıyan məktəbdə təhsil alan 111 şagirddən 7 nəfəri məzun adını qazanıb. Məzun gecəsinə yığışan kənd sakinləri Azərbaycan ordusuna güvəndikləri üçün ermənilərə ən yaxın məsafədə şənlik iştirakçısı olublar. Əllərindəki üçrəhli bayraqla düşmənə göz dağı verən 11-cilər estafeti 10-cu sinif şagirdlərinə ötürüblər. Məktəbin həyətində musiqi sədaları altında yaranan yüksək əhval-ruhiyyə məzunlar üçün yadda qalan olub. Açmı olmağına baxmayaraq çox yaxşıdır. Hər şey yaxşı keçirdi. Dərslərimiz yerində hər gün gəlirdik. Sevinçli günlərimizdən biri də budur, 11-ci sinifi qutarırıq. Nəlimalada atışma olub, amma ona baxmayaraq yenə də gəlmişik hər gün dərsə. Şəmkirdə isə bu il 2136 nəfər 11-ci, 2492 şagird isə 9-cu sinifi bitirib. 46 məzunu olan şəhər Əhməd Cavad adına tam orta məktəbdə sevinç dolu anlar yaşanıb. Ötən il məzunlarının yarıdan çoxu tələbə adını qazanan məktəbdəki son zəng gecəsində 50-dən çox təhsil ocağının yeniləndiyi rayonda əldə edilən uğurlar diqqət mərkəzində olub. Bu ilki sınaq imtahanlarında məzunların əldə etdiyi nəticə ali məktəblərə qəbul imtahanlarında yüksək göstəricidən xəbər verir. Dərs ilində fərqlənənlər təltif olunduqları fəxri fərman və mükafatların sevincini digər məzunlarla birgə yaşayıblar. Konsert proqramı və maraqlı çıxışlar məktəblə vidalaşanların xatirəsində əbədi olaraq qalacaq. Samux məktəbliləri də son zəngin sevincini həm də həyəcanını yaşayıblar. Mirzə Ələkbər Sabir adına şəhər bir saylı məktəb liseyin məzunları bugün münasibəti ilə təbrik edilib. Onlara tələbə olaraq rayonun adını ucaltmaq arzulanıb. Ötən tədris ilində 15 məzunun tələbə adını qazanan təhsil ocağını bu il 32 nəfər bitirir. Müəllimləri yetirmələrinin ali məktəbdə təhsil alacağı günü səbirsizliklə gözlədiklərini gizlətməyiblər. Şəhər iki saylı məktəbin 29 məzunu üçün də son zəng çalınıb. Ötən il 10 məzunu tələbə adını qazanan məktəbin göstəricilərinin bu il yüksək olacağı proqnozlaşdırılır. Rayonda 15 məktəb üçün yeni binanın inşa edildiyi, bir neçə təhsil ocağının isə əsaslı təmir olunduğunun dilə gətirildiyi tədbirdə məzunlar və birincilər maraqlı proqramla çıxış ediblər. Bu il Samux rayonda fəaliyyət göstərən 23 tam orta məktəbi ümumilikdə 521 şagird bitirir. 9-cu sinif məzunlarının sayı isə 666 nəfərdir. Vüsalə Cəmal, Natiq Hüseyn, Kamran Layiçzadə, Tovuz Şəmkir, Samux.